aşağı. İrada Hanım bizi hatta gözlüyor. Kabul edeceğim ama sabırlı olsun. Sürpriz dememiştim ben Günel Hanım veya hemen kardeş. Ben sadece bir sensasyon bir haber demiştim. O sensasyon haber neye göre de onu da diyeceğim. Yani bu kadar yani meşakkatler çekilmeyini, bu kadar yani müşkül mesele olduğunu anlamamıştım. Ne de söhbet efir ərzində mütləq diyeceğim. Demek biz bir grupunu dedi demedik. Gel o zaman bir grupunda diye zengi kabul edeceğim. Tottenham Zvezda. Ne çoğular hesabı uzak gören? Hesap. 2-0. Tottenham son zamanları yaxşı günler yaşamır. O yüzden ben 2-1 deyim. Olympiakos Bavaria. Bavaria'nın 0-3 qələbəsi. Mən 1-3 qələbəsini düşünürəm. Şaxtyor Zagreb. Bu ağır oyun. 2-1. 2-1. Mən ya da 1-1 olabilir. 2-1. Manchester City Atalanta. 4-0. Onlar Atalanta da mı gol vura bilər? Nə baxsan 2 gol vurmur. 4-1 olabilir. Juventus'un qrupunu sona saxlayıram. İrada xanım hoş geldiniz. Salam, akşamınız xeyir. Necəsiz? Çok sağ olun. Siz necəsiz, Samer Bey? Teşekkürler. İrada Hanım. Bəli. Hesap diye mi yoksa keçək yarışa? Necə istəyirsiniz? Real 2, Galatasaray 1. Az önceki sualları Real 1, Galatasaray 2. Bəli. Hmm, Galatasaray'ın qələbəsi inşallah. Az önce efiri önden mi dinleyirdiniz? Bəli. Efiri evvelceden dinleyirdiniz? Bəli, bəli. Bildiklerimiz var idi mi? Düz, o Elton Senelef'den olan sualların demek olar hamısını bilirdim. O zaman bugün sizin gününüzdür. Hep bilmirdim ona göre. Maşallah çok demeyin gözdeğer zenglerimiz çoktu ona göre. Ha maşallah maşallah. Demeyin. Bir de ki bu suallar ona göre çoksu birinde çok cümlelerin həcmi. Uzunluğu, kısalığı. Elə mən də ona göre çalışıram ki onu bir baca dilim topuşturmadan. Yox, onu biraz elə bil ki hamısı cümlələr demirəm hamısı eyni ola bilər. Amma yaxın olsa lap yaxşıdır. Cümlələr uzun olur, ona göre sualların cevabı tez qutarır. Tamam, onu indi onu müraciət eləyərik. Nəzərə alar bizim prodüser. Və cümlələrin uzunluğundan gəlir qızar eləyir. Okey, gözümüz tutdu hər bir dinləyicinin təklif və tənqidi. Başlayaq mı? Bəli. Getdi. Mir Yusif, əməkdar artistdir. Xeyr, səhvdir. Tələsən dərəyə düşər. Səhvdir. İki qalanın sirri filmi. Xeyr, səhvdir. Şahmatda at atın üzerinden atlaya bilmez. Düzdür. Vatikanda bankamatlar latın dilinde xidmət göstərir. Səhvdir. İngiltərədə çap olunan ilk kitabın ilk kitab oğurlara həsr olub. Səhvdir. Birini oxuyacağım, dilim topuq vurdu. Buyurun. Dünyanın ən böyük metro stansiyası New York'dadır. Niye sevdi? Yok artık ilk ağzından çıkanı kabul edeceğim. Bir Yusuf emektar artist dedi sevdi düzdü. Ben de seflerimize bakacağım da sizin. Şahmatta at atın üzerine atlayabilmez. Siz de düzdü ama cevap sefiydi. Yok ben sevdi dedim. Sevdi dediniz değil mi? Olabilir. Ben yaddaşım olabilir. Size inanırım. Vatikan'da bankamatlar latın dilinde hizmet gösterir. Ona səhv dedi. Bu birinci səhvsiz idi. İngiltərədə çap olunan kitab, ilk kitab uğurlara həsr olub. Səhv dediniz. Bəli. İkinci səhvsiz, dünyanın ən böyük metro stansiyası New York'dadır. Düzdü dediniz, səhv dediniz, sonra düzdü dediniz. Ama ağızdan birinci çıxanı qəbul edəcəm. Çünki hər bir dinləyiciyə belə edirəm. Sonra məni topa tutmasınlar. 1, 2, 3, 4, 5, 6. 7'den 4 doğru, 3 yanlış cevap. Sıra sizdədir. 596-71-0'dır. Bu da demek ki 6'da 6 eləyən Arif Bey hal-hazırda liderdir. Həm Yusifi xalq artisti, Tünz Aləqayev xalq artisti, Rüyayxan xalq artisti adları aldı. Dünən hər üçünü təbrik edirik. Və özellikle Tünz Aləqayev idmanda proqramında qonaq olub. Sevgilərimizi çatdırırıq hər üçünə. Və bizim bir grupumuz qalıb, onu sonda deyəcəyik, 596-71-0'da zəng gələ bilərsiniz. Evrim sonu nə qədər qalıb, bir daha mürəkkəb qədər? 3 dəqiqə. Son bir zəng olsa qəbul edəcəm, olmasa günün qalibini Arif Bey elan edəcəm.
Var zeng. Var zeng. Var zeng. Alo. Salam. Salam. Kime danışan? Tugay'la. Neçə yaşın var? 13. Dərsləri oxu. Neyinirsən idmanda proqramına qulaq asıb? Qulaq as, tamam. Amma başını yorma sən. Əziyyət çəkmə sən. Dərsləri oxu. Stop, zəngləri artıq qəbul eləməyəcəm. 2 dəqiqə qalıb efirin sonuna. Və bizim son qrupumuz qalmışdı. Nur Əsəd. Stop, zəngləri qəbul etmirəm. Demək, D qrupu. Atletico Madrid, Bayer Leverkusen. Atletico'nun qələbəsi 2-0. 1-0. Juventus, Lokomotiv, Moskva. Yani Juventus bu il heç nəfər gələmir. Razı deyiləm. Səfər də evdə. Razı deyiləm. Deyirlər də, səfər də bizə ev kimidir. Razı deyiləm. Juventusun təmiz qələbəsi, Lokomotiv, Moskva ilə Lokomotiv, Moskva qol vurarmı? Yox, vura bilməz. 3-0 Juventusun qələbəsi. 3-0. Amma mən nədənsə 2-1 düşünürəm. Juventus udacaq bugün. Amma öncəki fikrindən qətiyyən razı deyiləm. Çünki Çempionlar Liqası finalına çıxsa da belə yenə Atatürkdə Olimpiya stadionunda Juventus çempion ola bilməyəcək və o həsrət hələ də davam edəcək. Bir məsələ var ki, Çempionlar Liqası başlayanda onlar deyirdi ki, yavaş-yavaş fikrin dəyişir. Yəni onlar deyirdi ki, finalda Juventus görmürəm və indi başlayıb demək ki, finalda Juventus görürəm. Zaman gələcək deyəcəksən ki, finalda da qələbəni Juventus görür. Finala çıxsa da belə ki, onu da az görürəm ehtimal olaraq. Amma yəni nəsə eləyə bilər, mi finalda onu heç nə almırım. Buyur, Barsa deyə finalda Barsa onu görürsən. 100%. Yox, finala çıxamayacaq Barsa onu. O bizim söz duyalılarımız, qruplar bittikdən sonra ərşə qalxacaq. Bugün nə baş verir, əziz dostlar? Dünən burada biz müraciət etdik. Yurçeviç qardaş gəlsin proqramımıza və dəfələrcə müraciət edirdi. Müraciətimizə müsbət cavab verilmirdi. 40 saniyə qalıb. Nə baş verib, onu sabah deyəcəm. Elə debatda deyəcəm. Bəzi aparıcılara oxşadım. Qur daha da maraqlı olun, sabahki verişimizi qaçırmayın. Olsun da sabah debat olacaq. Alfa ilə danışıqlarım oldu. Elxan Məmmədov bizə nə cavab verdi, nələr baş verdi, sabah idmanlarını qaçırmayın, əziz dostlar. Elxan Məmmədov deyəcəkdim. Qanar Xanlarov, Rəşad Qasımov və Nazim Süleymanov burada olacaq. İndi mən getməliyəm, çünki Azad Ağrəzoğlu gəlir. Salamat qal, ölkəm.